Salam. Gəlin 62-ci tapşırığın həllinə baxaq. Deməli, burada bizə nə deyir? Verilmiş sxemdə C məntəqəsində saat 11:00 olarsa, A və B məntəqələrində yerli vaxtla saat neçə olar? Bu tapşırıqda həm şərqə doğru, həm qərbə doğru saat neçə olduğu verildiyinə görə burada yəni ikisi bir aradadır və daha yaxşı başa düşəcəksiniz. Deməli, bizə verib C məntəqəsində saat 11:00-dır. Və A və B-ni soruşur. Bizdən A məntəqəsi baxın, 0-cı meridiandan qərbdədir. Yəni vaxt burada geri olacaq. Biri şərq, biri qərb olduğuna görə biz bunu toplayırıq. Bizə verir 50 dərəcəni. 50 dərəcəni 15-ə böləndə 45 qalır 5, bunu da vururuq 4-ə. Biz tapırıq 3 saat 20 dəqiqə. Və qərbə getdiyimizə görə, yəni vaxt hələ buradan geridir. Yəni 11:00-dan geridədir. Hələ səhərdir orada. Buna görə 11-dən biz çıxacağıq. Qərbə gedəndə yadımıza saxlayırıq ki, çıxırıq. 11-dən də çıxanda 3:20-ni bizə verəcək 7:40. Bu rahat olsun deyə, məsələn, yaza bilərsiniz 10 saat 60 dəqiqə. Elə bil 1 saatımızı dəqiqəyə çevirəcəyik. 10 saat 60 dəqiqədən də çıxırsan 3 saat 20 dəqiqəni bu bizə verəcək 7 saat 40 dəqiqə. Yəni hələ burada 7:40-dır. Hələ səhərdir. İndi isə gedib B məntəqəmizdə bax. Deməli 15 dərəcədə yerləşir C məntəqəsi, 45-də isə yerləşir B məntəqəsi. Hər ikisi şərq olduğuna görə biz bunu bir-birindən çıxırıq. Tapırıq 30 dərəcə. 30-u da 15-ə böləndə 2 saat edir. Və məntəqə C məntəqəsindən daha şərqdədir deyə, yəni burada saat daha irəli olacaq. Şərqə gedəndə isə biz toplayacağıq. Və 11-in də üstünə gələndə 2-ni bizə verəcək 13 saat. Yəni saat 13:00-dır. Deməli, qərbə gedəndə biz verilən məntəqədən çıxdıq, şərqə gedəndə isə topladıq. Bu qədər sadə.